Bakı şəhər sakini Əbdüləli Quliyev Chevrolet markalı avtomobili müvafiq sənədləri olmadan, eləcə də avtomobilin üzərinə başqa nəqliyyat vasitəsinə məxsus 90SR036 dövlət qeydiyyat nişanı bağlayaraq idarə etdiyinə görə stasionar posta saxlama işarəsi verilib. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə o, tabiəsizlik göstərərək hərəkətini davam etdirib. Lakin polis əməkdaşları onu saxlamağa nail olub. Sürücünün hərəkətləri şübhə doğurduğundan tibbi müayinədən keçirilib, məlum olub ki, Əbdüləli Quliyev narkotik maddə qəbul edib. Məhkəmənin qərarı ilə o, inzibati qaydada həbs edilib.